Yuxuda bit görmək bunun həm müsbət, həm də mənfi mənaları var. Bu, xəyalınızdakı bitlərin harada olduğuna bağlıdır. Söz mövzusu təmiz bir yerdə bu sərvət deməkdir. Ancaq çirkli, ixtilaflı bir yerdədirsə, bu çatışmazlığın və yoxsulluğun hökmdarıdır. Yuxuda sonun vəziyyəti də yuxunun müddətini dəyişdirir. Yuxuda gördüyünüz bitlər çox olsa, bu kədər və çətinliklərin gözlədiyini göstərir. Bitlər səbəbilə qaşınma xəstəliklərin olduğunu və bu xəstəliklərdən əziyyət çəkəcəyinizi göstərir. Bitini tuta bilsən, bu narahatlıq və narahatlıqlardan qurtulursan. Yuxuda bit öldürmək, yuxuda biti öldürdüyünü görən adamın xəyal etməsi, tanıdığı və özü tərəfindən sevilən bir insana ədalətsiz davranacağını və ona pis bir söz söyləyəcəyini bildirir. Yuxuda siçanın sirkəsidirsə, bu niyyətə, dedikoduya və pisliyə işarədir. Yuxuda saçda bit görmək, yuxuda saçdakı bitləri görmək xəyal sahibinin həm iş həyatında, həm də təhsil həyatında çox problemli və narahat bir prosesə girdiyini. Bugünə qədər gördüyü işlərə görə bugün vicdan əzabı çəkdiyinin və əvvəl peşman olmadığının və bu barədə heç kimə deməsə də böyük bir xəyal qırıqlığının yaşandığının bir əlamətidir. Onlar da yuxuda daraqda bit görmək, yuxuda daraqdakı bitləri görmək maddi cəhətdən rahatlaşacaq. Kasıb insanlar zəngin bir həyat yaşayacaq. Bütün istək və ideallarına qovuşacaq, həyat gündən günə düzələcək, işləri düşəcək, dincik və əminamanlıq pisləşəcək, söz verilmiş insanlar yerinə yetiriləcəkdir. İnanır ki, üz döndərəcək, etibarlı insanlarla görülən işlərin yarısına qalacaq, yolda rastlaşacağı, bəzi manilərə görə bilməyəcək, böyük və qazancılı işlər qazanacaq, amma sonra problemli bir dövrə girəcək, riski genişlənəcək, pulu və çörəyi artacaq.